Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans ambulansdır. Bu gün psixoloji problemləri olan insanlar, xüsusilə depressiya, fobiya, narahatlıq, panik pozğunluğu, şəxsiyyət pozğunluğundan əziyyət çəkənlər psixoloqlara, psixoterapevtlərə, behavior psixoloqlarına, psixoanalitiklərə və klinik psixoloqlara müraciət edirlər. Mən sonuncunun üzərində dayanmaq istəyirəm, çünki baş həkimdə söhbətləşəcəyim mütəxəssis Məhs klinik psixoloqdur. Referans Medical qrupun daxilində fəaliyyət göstərən Tolerans Psixologiya və Nitq mərkəzinin baş psixoloqu, klinik psixoloq Cəhəngir Ağazadə. Xoş gördük sizi, xoş gəlmisiz. Xoş geldik. İlk olaraq istərdim ki, gəlin klinik psixoloğu digər sadaladıqlarımdan fərqləndirən nədir? Yəni bir sözlə də klinik psixoloq kimdir? Ə ilk növbədə sizləri və ekran qarşısında olan izləyiciləri salamlayıram. Təşəkkür edirəm. Davətinizi də görə təşəkkür edirəm. Klinik psixoloq həkim deyil. O müəllim də deyil. Klinik psixoloq elə bir şəxsdir ki, o insanların duyğu, düşüncə və davranış sfəralarında norma və normadan kənar olan halları araşdırır və müxtəlif metodlar vasitəsilə psixoterapiya, psixokorreksiya vasitəsilə onlara ə belə deyim, yardımçı olur, köməkli göstərir. Hı -hı. Eyni zamanda klinik psixoloqun fəaliyyət sahələrinə, həmçinin elmi tədqiqatlar, diaqnostika üsulları daxildir. Sizə daha çox bugünkü gün kimlər müraciət edir? Klinik psixoloqa qeyd etdiyim kimi, duyğu, düşüncə, davranış sferasında pozuntuları olan şəxslər. Uşaqlar və böyüklər? Bəli, bəli. Həm Aha. uşaqlar, həm yeniyetmələr, həm böyüklər. Ə, əsasən klinik psixoloqun fəaliyyəti yeniyetmə böyüklərlə nəzərdə tutulub, lakin ə uşaqlarla məşğul olan mütəxəssislər, hansı ki, uşaq yeniyetmə psixoloqları bu istiqamətdə müraciət eləyə bilərlər. Belə ki, uşaqların inkişafında, onların psixoloji vəziyyətində problemlər varsa, bu sahədə klinik psixoloqların köməyi ola bilər. Neçə yaşda biz uşağımızı gətirəndə biz çox gözəl bir nəticə əldə edə bilərik. Ümumiyyətlə bizim müraciətlər arasında 3 yaşa Hı -hı. qədər olan müraciətlər bizə görə ideal müraciətlər sayılır. Belə ki 0-3 yaş arası Hı. dövrdə uşaqların təməl biliklərinin, bacarıqlarının formalaşdığı dövr olduğu üçün onları korreksiya etmək, hər hansı kənara çıxmalar varsa onları müdaxilə etmək daha rahat və daha tez nəticə əldə etmək mümkün olur. Bil siz valideynlər əslində o qədər də məlumatlı değillər. Əvvəlkilərə baxanda düzdür, biraz irəliləyiş var. Hə Çünki hə ki, hə burada bizim köməyimizə telefonlar çatır. Smart telefonlar, sosial şəbəkələr var. Oradan yəni baxıb, hə hansısısa müqayisələri gördükdən sonra uşaqlarını belə bir mərkəzlərə, psixoloqlara, klinik psixoloqlara müraciət edirlər. Amma valideynlər də var ki, onlar uşaqlarında nə baş verir, onu bilmirlər və artıq müraciət edəndə çox gec olur. Yəni, bəzilərində nəticə əldə etmək olur, amma bəzilərində yox. Məsəl üçün vaxtında aparanda bəlkə uşaq 5 ay, 1 il o təlimləri keçməlidirsə, amma digər hallarda artıq 3 il, 5 il, yəni bu təlimlər davam edə bilər. Mən istəyirdim belə valideynlərə heç olmasa bəzi əlamətləri deyək. Çünki birbaşa bir də evdə məsəl üçün böyükləri olanda, məsəl üçün qayınana olanda, ana olanda onların sözü keçərli olanda bizim Valideynlərin işi doğuran çox çətindir. İndi biz bilirik ki, kişilər səhər çıxır, axşam gəlir, işdələncə, qazanc. Yəni bu onların profili deyil də çox az atalar var ki, bu mövzulara diqqət göstərirlər. Nə deyərdiz belə valideynlərə? Nələrə də diqqətli olsunlar? E, i̇lk olaraq elə kütləvi informasiya vasitələrinin, internet şəbəkəsinin belə deyək, yaygınlığına bağlı demək istərdim. Bunun həm müsbət, həm də mənfi tərəfləri var. Hı -hı. Müsbət tərəfləri odur ki, biz informasiya məlumatlara əl çatanlığımız artıq əvvəlkindən də yaxşıdır və artıq e, burada bir seçicilik məsələsində bir balaca problemlər yaşayırıq. Yəni e, axtarış Bu saytlarında. Bəl, Biz yaxşını necə seçəyik? Bəli, axtarış saytlarında kifayət qədər məlumat var və belə deyək, e, lazımlı və lazımsız. Burada əsas məsələ e, valideynin daha həssas daha tələbkar yanaşmasıdır. Hər hansı bir narahatlıqla bağlı, onun əlamətlərinin aşkar edilməsi ilə bağlı araşdırma aparırıqsa, əgər biz bir valideyn olaraq ilk növbədə etibarlı mənbələri tapmalıyıq və etibarlı mənbələrdən araşdırma aparmalıyıq. Ə, hər hansısa ə, şəxslər onlar ki, bu deyək ki, dövrün tələblərinə cavab verə bilmirlər, hansı ki, onlar çox internet şəbəkəsindən, yeniliklərdən xəbərdar değillər. Onlar da belə ə, soruşdurma vasitəsilə olsa belə, ə, amma yenə də ixtisaslı şəxslərə müraciət etmək lazımdır. müraciət etməlidir. Sosial xidmətlər proqramlarından Bə, işləyir həmin şəxslər. Ə, i̇lk növbədə Azərbaycanda əvvəlkinə baxanda psixologiya sahəsi, ümumiyyətlə uşaqların, yeniyetmə böyüklərin psixologiyasına müdaxilə edən şəxslər, belə deyim, peşəkarlar daha doğrusu, Bəl. artsa da, tələbat artsa da, hələ də tam olaraq biz o həddə gəlib çata bilməmişik ki, burada belə deyim, belə sertifikasiyası mı deyim, və ya nəsə bir hansısa bir tələbləri mi deyib tətbiq olunmur. Buna görə də valideynlər bəzən ziddiyyətli məqamlarla qarşılaşırlar ilk növbədə tövsiyə onu eləyə bilərəm ki, hər hansı bir həkimə, psixoloqa, deyək ki, uşaq mütəxəssisinə müraciət eləməzdən əvvəl onun öz keçmişi ilə bağlı maraqlansınlar. Onun təhsil səviyyəsinə bağlı, hansı kurslara cəlb olunub, hansı metodikaları bilir və e. yanaşma üslubu necədir. Bu vacib məqamdır. Sonrasında əlamətlərlə bağlı sual verdiniz. E. E. Əlamətlər əgər uşaqlarımızın ilk 3 ilində, hətta deyərdim ki, lap körpə bağçalarında, 1 yaşa qədər olan dövrdə ə anaya qarşı himayə edən şəxsə qarşı reaksiyaları yoxdursa, səs gələn istiqamətdə başını çevirmirsə, göz təması qurmursa, deyək ki, onun fiziki inkişafı belə, məsəl oturması, yeriməsi, 1 yaş 1 yaş 2 ay səviyyəsində ilk sözlərini müraciətdən olmaması artıq müəyyən qədər bizə əsas verə bilər ki, biz hardasa bir risk amilinin mövcudluğuna danışa bilərik. Mən istəyərdim bir sponsorumuza təşəkkür edim. Daha sonra mövzumuza davam etdirək. Referans Ambulans Azərbaycanın ilk özəl təcili tibbi yardım xidmətidir. Referans Ambulans xidməti təcrübəli və dinamik tibb heyəti ilə əhaliyə 24 saat yüksək xidmət göstərir. Bütün ambulans maşınları reanimobil olaraq ən müasir tibbi avadanlıqlarla təchiz olunub. Göstərilən xidmətlər təcili tibbi yardım, pediatrik təcili tibbi yardım, pasiyent təxliyəsi, stand-by xidməti, istənilən məkanında müşahidə referans ambulans həyat qurtarmaq üçün saniyələrlə yarışır ətraflı məlumat ulduz 0003 söhbətimizə davam edirik uşaqlarda psixi inkişafda ləngimə varsa valideynlər nəyə diqqət etməlidir? Mən buna toxunmaq toxunmaq istəyirəm, amma bir önəmli fakt var. Çünki bilirəm ki, şənbə günündən etibarən sizin şöbənizdə, yəni rəhbərlik etdiyiniz şöbədə bir terapiya aksiyasına start verilir. Gəlin istəyirsiniz bu barədə danışaq. Daha sonra valideynlərin uşaqlarda nələrə diqqət etmələri lazımdır onlardan danışaq. Bizim iyul ayının 1-də açılışımız oldu və açılışımıza kifayət təşəkkür edirəm baxmayaraq ki biz fəaliyyət göstəririk, sadəcə belə deyim, həm rəsmi, həm də bədii hissədən ibarət olan açılışımız ayın 1-də həyata keçdi. Bəli. kifayət qədər rəğbətlə qarşılandı, həm belə deyim, məşğul olduğumuz bizə müraciət edən şəxslərin iştiraki, eyni zamanda həkim kollektivinin, klinik psixoloqların iştiraki ilə Hı -hı. açılışımız oldu və biz belə deyək yaranan tələbatdan ehtiyacdan qaynaqlanan bir fikir irəli sürdül ki, yaxşı olar ki, biz açılışımızla əlaqədar olaraq ayın 15-dən 29-una qədər, iyulun 15-dən 29-una qədər ödənişsiz konsultasiya elan eləyək və bu ödənişsiz konsultasiyaya nələr daxildir? Bəli. bütün yaş qruplarına xitab edir, yəni uşaqlar, yeniyetmələr, böyüklər, hər hansı psixoloji inkişafla bağlı narahatlıqları varsa müraciət edə bilərlər bu konsultasiyalarda ilkin belə deyim dəyərləndirmələrdə müxtəlif inkişaf testləri vasitəsilə psixoloji testlər vasitəsilə diaqnostikalar aparılacaq və aidiyyəti üzrə mütəxəssislərə yönləndiriləcək. Əslində elə bu aksiyanın olması birbaşa da problemi olan uşaqlara, yeniyetmələrə və ya böylərə elə özü böyük bir cavabdır. Mən düşünürəm Bəli. ki, aksiyalardan qaçmaq yox, əksinə onlardan faydalanmaq lazımdır. Bəli. Ona görə də müraciət edəcəksiniz Tolerans Psixologiya və Nitk mərkəzinə. Baş psixoloq hazırda bizim studiyamızda qonaqdır, klinik psixoloq Cahangir Ağazadə. Yaxınlaşa bilərsiz, müraciət edə bilərsiniz və mən düşünürəm ki, ümumiyyətlə psixoloqdan qorxmaq lazım deyil, psixoloqdan çəkinmək lazım Cəmanız. deyil ə bir zamanlar yadımda da ki, biz psixologiya mövzularını efirlərimizdə toxunanda, bəzən hətta öz yaxınlarımız belə, "A, psixoloqa niyə getməliyəm ki?" Bəzi insanlar səf salırdı ruhi dispanserlə psixoloqa gedəcəyi ünvanı səhv salırdı. Yəni biz heç kimin başa sala bilmirdik ki, psixoloqa dələlər müraciət etmir. Ümumiyyətlə dəli anlayışı da heç düzgün Yəm. anlayış deyil də. Yəni bu söz də heç düzgün söz deyil. Çünki dəli sözü bir çox profillərdə durduğu üçün yaxşı mənada da səslənir. Yəm. Amma psixoloqdan qorxmaq lazım deyil. Psixoloq doğrudan da çox hörmətli peşədir xarici ölkələrdə. Yəni Bir mən düşünürəm insan özünün həkimidir. Aynen. Bir də seçdiyi o yaxşı psixoloq onun həkimidir. Düzdür. Tamamilə sizinlə razıyam. Bu e, stigma məsələsi var, hansı ki e, əvvəllər e, psixologiyanın Azərbaycan da o qədər də e, geniş yayılmadığı vaxtlarda Hı. əsasən həkim psixiatrın e, qəbulu, həkim psixiatrın yanına gedən şəxslərə dediyiniz kimi o müəyyən damğalar vurulurdu. Ə, mən onun da əleyhinəyəm istənilən fiziki və yaox da psixoloji və ya psixiatrik narahatlıqdan əziyyət çəkən şəx o şəfəsini tapmaq üçün təbibə müraciət etməlidir və bu işi bilənə müraciət etməlidir qaldı ki sırf bizim Sahəyə. belə deyim sahəmizlə Hı. əlaqəli psixoloq klinik psixoloq və ya uşaq inkişafı mütəxəssisi bu şəxslər belə deyim bir yol göstərən kimi qəbul olunsa E, təbii ki bu məsləhət anlamında gəlməsin təbii, deyək ki yetkin şəxslər müraciət edirlərsə vəs həyatlarında hansısa bir yeniliyə, adaptasiya olunmasında və ya da bir çətinliklə qarşılaşanda ver verməli olduğu verdiyi reaksiyalarda yəni ona istiqamət vermir, ona məsləhət hmm. vermir. Sadəcə olaraq onun duyğu, düşüncə, davranışlarındakı e, aydınlaşdıra bilmədiyi problemləri ona aydınlaşdırmaqda bir necə deyirlər, bir mayak olur, bir e, istiqamət verən olur ki, ilk növbədə onda fərqindəlik yaratsın. Ə e, icazənizlə misal çəkmək istəyirəm. Yəni ki, depressiyadan e, əziyyət çəkən e, bir şəxs əsasən keçmişə dönük, yəni gələciyə qarşı, gələcəyə doğru ümüdsüz yanaşırsa, ancaq keçmişlə yaşayırsa, psixoloqun burada vəzifəsi onda e, ona irrasional olan düşüncələrini rasionallaşdırmaqdır və indi və burada prinsipini əsas götürərək ona mövcud şəraitdə, hazırki dövrdə hansı problemlər varsa, onların həllində köməkli göstərməkdir və e, belə deyim onun stressə qarşı olan davamlılığına, stresslə başa çıxmasına köməkli göstərməkdir. Ə, əslində mən burdan balaca uşağı olan analara səsliənirəm ki, sizin uşağınızda baş verən hər hansı bir problemin cavabı e, heç kimdə deyil, yalnız və yalnız mütəxəssislərdədir. Əli. Eyni zamanda yeniyetmələr, sizin də probleminiz varsa, varsa, bunun cavabı rəfiqənizdə, dostunuzda, müəlliminizdə deyil, mütəxəssislərdədir mütəxəssislə. və böyüklər 100 adamla dərtləşin. Siz o dərdinizə çare tapmayacaqsınız. Bu getdikcə sizin problemləriniz qibət halına çevriləcək. Sizin reputasyonza təsir edəcək. Elə. Amma inanın ki, mütəxəssisə müraciət etsəniz, bu problem kökündən həll ola bilər 100% çox hallarda. Və gələk terapiyalar, Azərbaycan da tətbiq edilən yeni terapiya növündən danışaq. Yəni o haqqda mənə məlumat verəndə mənə maraqlıdır. Yəni indiyə qədər tətbiq edilən terapiyalardan nə ilə fərqlənir? Ə <coughs> Deməli bizim mərkəzimizdə bir akustik koreksiya cihazı var, hansı ki, bakiterapiya. Bu cihaz autizm spektr pozuntlarında, hiperaktivlik, diqqət əksikliliyində, davranış pozuntularında, impulsivlik, motor pozuntularda tətbiq olunur və çox da gözəl nəticələr əldə olunur. Və nəyə görə mən bunu xüsusi vurğulamaq istəyirəm, Hı -hı. ona görə ki, ə, Azərbaycanda yeganə Tayran Psixoloji Nit Mərkəzində həkimlə və psixoloq tərəfindən, yəni sıf ixtisaslaşmış mütəxəssis tərəfindən bu həyata keçirilir və ə, bunun üçün ilk növbədə, yəni prosedura uyğun ola, protokola uyğun ola, ilk növbədə elektroensefaloqramı nəticələri tələb olunur və ə, mütəxəssisin rəyindən sonra, mütəxəssisin razılığından sonra artıq bu tətbiqə ə, belə deyim, tətbiqi keçir, tətbiqə başlanılır. Keçir, bəli, tətbiqə ə, və bir üstünlüyü də ondan ibarətdir ki, bu ə, yaş məhdudiyyəti olmadan bütün yaş qruplarına müraciət ə, xitab olunur, tətbiq edilə bilər. Əlavə olaraq bizim mərkəzimizdə float time terapiyanı qeyd etmək istəyirəm. Belə ki, Azərbaycanda bu sahəni, belə deyim, bu terapiya növünü gətirən şəxs hansı ki, Şəfiqə xanım bizim mərkəzdə fəaliyyət göstərir və tam belə deyim, ixtisaslaşmış və sertifikasiyadan keçmiş bir şəxsdir. Yəni düzgün istiqamətdə yardım almaq istəyən, düzgün Hı -hı. E, belə deyim, müalicə e, almaq istəyən şəxslər rahatlıqla müraciət edə bilərlər. Təşəkkür edirəm gəldiyiniz üçün. Qeyd etmək Bən istəyirəm edirəm. ki, e, dünyada, yəni bütün e, peşələrdə, tibbi pe sahələri nəzərdə tutanda protokol qaydalar var. Ən son e, protokol qaydalar nədirsə, bax bu cür mərkəzlərə gəlir, bu cür mütəxəssislərlə müzakirə olunur və bunlar da tətbiq olunur. Yəni sizin artıq bir problem üçün durub sərhədləri aşmağa ehtiyac qalmır da. Ona görə də e, müraciət edən tolerans psixologiya mütəxəssis mərkəzinə e, qeyd etdim ki, Cahangir bəy Ağazadə bizim studiyada qonaq idi. Həmin mərkəzin baş psixoloqu, klinik psixoloqudur. Çox təşəkkür edirəm gəldiyin üçün. Təşəkkür edirəm dəvətiniz üçün. Sağ olun, sağlam qalın. Unutmayın ki, zamanında həll olan problem bizim sağlam gələcəyimizə çox müsbət təsir edəcək. Baş sponsor Azərbaycanın ilk özəl təcili tibbi yardım xidməti Referans Ambulansdır.